müğənni Mətanət Əsədova Cənub bölgəsində baxıcı kimi məşhur olan Molla Məmməd Safanın qəbuluna gedib. Görüntülərdə Məmməd Safanın döşəyi üstündə yaxalanmış vəziyyətdə, Əsədovanın isə onun ayaqları altında bardaş qurduğunu görürük. İfaçı ilə falçı arasındakı dialoqu təqdim edirik. Məmməd Safa, min dərd var, məndə 1500 dərman var. Bir dəfə oxu, get. Mətanət Əsədova, hə, oxuyum, sonra baxarsan da. Orada onların yanında necə oxuyurdun? Mənim üçün də elə oxu. Nə oxuyum sənin üçün? Mahnı yoxsa muğam? Muğam. Qeyd edək ki, Azərbaycan şov biznesinin məşhur ulduzları Məmməd Safanın daimi müştəriləridir. Baku WF